22 iyul Azərbaycan Polisi Günü və Beynəlxalq İdman Jurnalistləri Günü münasibəti ilə iki sahənin əməkdaşları bir araya gəlib. Abşeron rayon polis idarəsi və Azərbaycan İdman Jurnalistləri Federasiyasının komandaları arasında Avpark yaşayış kompleksində mini futbol maçı keçirilib. Qarşılaşmadan əvvəl Abşeron rayon polis idarəsində rəsmi tədbir təşkil olunub. İdarənin rəisi polis polkovniki Şəhriyar Şəmşirli polis və idman jurnalistlərinin peşə bayramının eyni günə təsadüf etməsini xoşhal kimi dəyərləndirib. Şəmşirli həm polis həm də idman jurnalistlərinin dövlətçiliyə xidmət etdiklərini bildirərək ölkə rəhbərliyi səviyyəsində hər iki sahəyə böyük diqqət və qayğının göstərildiyini söyləyib. Azərbaycan ordusunun Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi altında 44 günü vətən müharibəsində möhtəşəm qələbə qazanaraq ərazi bütövlüyünü bərpa etdiyini vurğulayan rəis bu münasibətlə ordumuzu təbrik edib, şəhidlərə Allahdan rəhmət, qazilərə tezliklə sağalmalarını diləyib. Şəmşirli polislər və idman jurnalistlərinin yoldaşlıq görüşündə üzrə gəlmələrini yüksək qiymətləndirərək hər iki komandaya uğurlar arzulayıb. AJV Prezidenti əməkdar jurnalist Qabil Mehdiyev belə bir görüşün təşkilinə verdiyi tövbəyə görə Abşeron rayon polis idarəsinə təşəkkür edib və bu oyunun jurnalistlər və polislər arasındakı münasibətləri möhkəmləndirməsində xidmət etdiyini bildirib. Mehdiyev həm polisləri, həm də idman jurnalistlərini peşə bayramları münasibəti ilə təbrik edib. Görüş zamanı Şəmşirli AJV-yə xatirə plaketi, Qabil Mehdiyev isə xatirə plaketi və bu yaxınlarda idman jurnalistləri arasında təşkil etdikləri Qarabağ Azərbaycandır turnirində Kəlbəcər komandasının formasını təqdim edib. Ardından Abşeron rayon polis idarəsinin əməkdaşları, AJV idarə heyətini və jurnalistlərdən ibarət komandanın üzvləri Xırdalan şəhərində ümumilli lider Heydər Əliyevin abidəsini ziyarət edərək abidə üzərinə tər qızıl güllər düzüblər. Oyun isə vətən müharibəsi şəhidlərinin xatirəsinə ehtiram əlaməti olaraq bir dəqiqəlik sükutla başlayıb. Görüş daha üstün olan polislərdən ibarət komandan qələbəsi ilə yekunlaşıb. 4-2 Abşeron rayon polis idarəsinin əməkdaşlarından Ruslan Cəfərzadə hat-trick edib, daha bir qolu Miraq Quliyev vurub. Qubadlı komandasından isə Emin Abbasov və Xanağlan İmanov fərqlənib. Bundan başqa İmanov penaltini dəqiqəyə yetə bilməyib. Sonda Abşeron rayon icra hakimiyyətinin, rayon gənclər idman idarəsinin, AJF-nin xatirə diplomları, həmçinin zirvə beynəlxalq idman klublarının xatirə medalları tədbir iştirakçılarına təqdim olub. Medalları klubun vitse-prezidenti Rauf Quliyev təqdim edib. Tədbir Qarabağ Azərbaycandır şüarı ilə yekunlaşıb.